Şirvan şəhərinin igid oğlu, şəhid Məmmədli Cavid Natiq oğlu. Cavid 16 yanvar 1999-cu ildə Şirvan şəhərində anadan olub. Evin tək oğlu olan Cavid 2007-ci ildə Bəhruz Aslanov adına 16 saylı tam orta məktəbin birinci sinifinə daxil olur. 2016-cı ildə təhsilini başa vuraraq Türkiyəyə yollanır. 25 iyul 2020-ci ildə hərbi xidmətə yollanır və 27 sentyabr 44 günlük vətən müharibəsi başlayarkən o da Füzuli, Cəbrayıl uğrunda döyüşlərdə xüsusi qəhrəmanlıq göstərir. 4 oktyabr 2020-ci ildə döyüş zamanı yaralı yoldaşlarını ərazidən çıxararkən özü də qəhrəmancasına şəhid olur. Ölümündən sonra vətən uğrunda və Cəbrayılın azad olunmasına görə medalla təltif olunur. Dünən bir evin evladı olan Cavid bugün bütün Azərbaycanın evladıdır. Allahdan şəhid qardaşımıza rəhmət, ailəsinə səbr arzulayırıq. Sən vətənin köksündəki bir zirvəsən. Ey şəhidim, bitməyən cümlələrin sonundakı bir vəsən. Ey şəhidim, torpağın altında yatan ölümsüz bir cansan sən. İnsanların dilindən düşməyən, igid qəhrəmansan sən.